Mingəçevir şəhər icra hakimiyyətinin təşəbbüsü ilə valideyn himayəsindən məhrum olmuş və az təminatlı ailələrdən olan uşaqlar üçün tamaşa təşkil olunub. 400-ə yaxın uşaq Mingəçevir şəhər Dövlət Dram Teatrının aktyorlarının ifasında Tıq-tıq xanım tamaşasına baxdılar. Bundan başqa uşaq nevroloji sanatoriyasındakı 25 kimsəsiz uşağa isti geyimlər verilib. Məqsəd Mingəçevirdə olan az təminatlı ailələrin uşaqlarına onların qayğılarına qarşılamaq üçün müəyyən dərəcədə onların sosial təminatına kömək göstərməkdir.